Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayru nasirin ve mu'in. Böyük alimlerden birinin güzel bir sözü var. Buyurur ki, illər, aylar, günlər, saatlar, dəqiqələr və saniyələr və əsrlər və qərinələr və eralar. Bütün bunlar kosmik cisimlərin, çərxi fələyin, planetlərin hərəkət etməsinin ölçüsüdür. Məsələn, yer kürəsi günəşin ətrafında nə qədər fırlanırsa, ondan tutalım gün əmələ gəlir, ya üfüqün müəyyən saatları saat adlanır və ya günəşin özü ətrafında fırlanması, başqa planetlər, tarix, bütün bunlar səma cisimlərinin hərəkətinin ölçüsüdür. Səma cisimlərinin, planetlərin hərəkətinin ölçüsüdür. Niyə deyir bunu? Sonra belə bir söz deyir. Deyir, yaxşı, səma cisimləri tutalım, 50 il hərəkət elədi və biz onun adını qoyduq 50 il. 50 dəfə 12 ay. Məsələn, ayın 12 dəfə fırlanmasını 1 il hesab edirik. Bu 50 dəfə təkrar olunsa deyirik 50 il. Ayın hərəkətinin adını biz özümüzə niyə qoyuruq? Deyirik 50 yaşım var. Yəni mən 50 il nə etdim ki, bu keçdi, bu müddət. Mən 50 il hərəkət etdimmi doğrudan? Mən 50 il fəaliyyət göstərdimmi deyim 50 yaşım var. O məşhur bir söz var, deyir, getdi bir nəfər bir qəbristanlıqdan keçəndə gördü ki, kənd əhli həmin qəbristanlığın qəbir daşlarına yazıb, filan kəs 2 yaşında ölü, filan kəs 14 yaşında ölü, filan kəs 5 yaşında. Soruşdu ki, sizdə hamı uşaqkən ölür? Dedilər, xeyr. Biz onun nəsə etməsini onun yaşı hesab etmişik. Qalan günləri boş-boşdur, mənasızdır, hərəkətsizdir, işsizdir, fəaliyyətsizdir, heç nə etməyib. Baxın, insan nəsə edirsə, onun adını təcrübə, yaş, müdriklik, qocalıq qoya bilir. Başqa bir alimin gözəl bir sözü var, buyurur ki, çox az insanlar 90 il yaşayır. Əksər insanlar 90 il eyni şeyi təkrar edir. Əksər insan